Hər vaxtınız xeyir. Mən Leyla sabahın hava proqnozunu təqdim edirəm. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişgən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi, gündüz havanın ara bir tutulacağı gözlənir. Vülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 17-19, gündüzü 22-24. Bakıda gecə 17-19, gündüz 22-24 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm cıvə sıtunundan 764 mm cıvə sıtununa yüksələcək. Nisbi rütubət 50-60% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi şimal və şərq rayonlarında şimşək çaxacağı, qısa müddətli yağış yağacaq is bilən Ayrı ayrılıq yerlərdə ara bir duman olacaq. Mülayim qərb küləyi bəzi yerlərdə ara bir keçilənəcək. Havanın temperaturu gecə 14-18, gündüz 24-29, dağlarda gecə 3-7, gündüz 11-16 dərəcə istil olacaq. Hava şəraitindəki dəyişiklikləri nəzərə alıb özünüzə diqqət etməyi unutmayın. Eləlik